Salam, hörmətli həmkarlar. Sizə Zoom tətbiqində mövcud olan Breakout Rooms funksiyası barədə məlumat verəcəm. İlk öncə biz bu tətbiqin nə üçün istifadə olunduğunu və daha sonra funksiyayı necə aktivləşdirmək olar və Zoom tətbiqində necə görünür və necə istifadə etmək olar bundan bağlı tanış olacaqsınız. Deməli, biz Zoom tətbiqini istifadə edəndən bəri sinifdə daha çox bütün siniflə və yaxud da fərdi işlər apara bilirdik. Həmin bu Zoom tətbiqində mövcud olan Breakout Room funksiyası bizə qruplarla və cütlərlə iş aparmağa da köməkli eləyəcək. Ümid edirəm ki, bu funksiyanı öyrəndikdən sonra xüsusilə dil dərslərimiz və digər dərslərimiz daha rəngli və daha müxtəlif iş nümunələri ilə zənginləşəcək. Tətbiqi aktivləşdirmək üçün ilk öncə istənilən bir browser üzərindən Zoom US saytına daxil oluruq və həmin bu bölmədən öz hesabımıza keçid edirik. Burada e-mail adresimizi və passwordumuzu uyğun xanalara yazdıqdan sonra qarşımıza belənci bir səhifə çıxır. Bu bizim Zoom-da olan akkauntumuz haqqında məlumatların olduğu səhifədir. Və həmin bu səhifədə sol tərəfdə yerləşən Settings bölməsinə daxil oluruq. Və daha sonra bu hissədəki In Meeting Advanced yazan bölməyə keçid edirik. Və ortadakı bu səhifəyə nəzər salsaz, görürsünüz ki, burada bizim Breakout Rooms funksiyası barədə məlumat var. Və biz buradakı butona toxunaraq həmin bu funksiyanı öz hesabımızda aktivləşdirmiş oluruq. Və aşağıda bizə əlavə bir seçenek də verir. Hansı ki, bu dərsə və ya görüşə başlamazdan öncə qrupları təyin eləməyə imkan yaradan bir funksiyadır. Bunu aktivləşdirə bilərsiniz və yaxud da dərs içində qrupları böləcəksinizsə, bu funksiya sizə çox da lazım olmayacaq. Daha sonra Zoom tətbiqini istər kompüterimizdə, istər planşetimizdə, istərsə telefonumuzda astığımız zaman bu funksiyanın aktivliyini görmək üçün bir görüş yaradaq. Görüş yaratdıqdan sonra artıq istifadə idarə panelimizdə Breakout Rooms funksiyasının aktivləşdiyini görəcəksiniz. Həmin bu butonun üzərinə toxunaq və bizdə hal-hazırda istənilən bir room, yəni qrup aktiv olmadığı üçün burada daha ətraflı məlumat görə bilmirik. İlk öncə sinifdə neçə qrup yaratmaq istəyiriksə, onları yaradaq və onları formalaşdıraq. Bunun üçün Create Rooms, yəni otaqlar və ya qruplar yaradın düyməsinə toxunuruq və bu səhifəyə keçid edirik. Burada avtomatik ilk otağı bizim üçün yaratdı. Siz bu otağın adını dəyişdirə bilərsiniz. Şagirdlərin və sizin istəyinizə görə bunların adları müxtəlif ola bilər. Misal üçün, deyək ki, bu qrupumuzun adı olsun Zəngavərlər. Növbəti bir qrup yaradım. Deyək ki, bu qrupumun adı olsun Alimlər. Üçüncü bir qrup yaradım. Bunun adı olsun Gənclər. Qrupumuzu yaratdıqdan sonra artıq əlimizdə 3 ədəd qrupumuz var. Daha sonra buradan Assign bölməsindən şagirdləri istədiyimiz qrupa daxil edə bilərik. Siz bu düyməyə toxunduğunuzda burada sağ tərəfdə sizin hazırdakı görüşdə aktiv olan şagirdlərin siyahısı çıxacaq. Hal-hazırda məndə heç bir şagird aktiv olmadığı üçün burada heç bir şagirdin adı görünmür. Və buradan siz şagirdləri həmin qruplar üzrə siniflərə daxil edə və otaqlara daxil edə bilərsiniz. Digər bir bölmə, burada Options bölməsi ilə tanış olaq. Bu bölməni açdığınız zaman sizdən burada müəyyən nizamlamalarla bağlı məlumatlar var. İlk öncə, əgər sizin üçün şagirdlərin
qruplara bölünməsi, yəni kimin hansı qrupda olmağı çox əhəmiyyətli deyilsə, bu butona toxunaraq avtomatik şagirdlərin qruplaşdırılmasını aktiv eləyə bilərsiniz. Bu zaman şagirdləri rastgələ sizdə o mövcud olan qruplara, 3 qrupa eyni şəkildə bölüşdürəcək. Deyək ki, 18 şagird varsa, bunları 3 qrupa 6-6 şəklində yerləşdirəcək. Yox, əgər özünüz şagirdləri siniflərə, qruplara təyin eləmək istəyirsinizsə, o zaman bu düyməni passiv saxlamalısınız. Digər bir seçənək isə burada şagirdlərin qrupu tərk etməsinə icazə verməklə bağlıdır. Əgər siz şagirdlər istədikləri vaxt qrupdan çıxmalarına icazə vermək istəyirsinizsə, o zaman bu butonu aktiv saxlaya bilərsiniz. Yox, bu barədə bir məhdudiyyət tətbiq eləmək istəyirsinizsə ki, ancaq sizin təyin etdiyiniz vaxtda şagirdlər işlərini yekunlaşdırsın və qrupdan çıxa bilsin, o zaman bunu da deaktiv etməyiniz gərəkir. Digər bir funksiya burada görüşlərə, yəni həmin qrup işinə vaxt təyin eləyə bilərsiniz. Bu butona toxunduğunuz zaman artıq buradakı vaxtı da siz təyin eləyə bilirsiniz. Deyək ki, 5 dəqiqəlik bir qrup işi istəyirsinizsə, 5 dəqiqə vaxt qoyursunuz və vaxt bitdiyində şagirdlər əsas sinifə avtomatik olaraq qaytarılır. Və bu barədə sizə məlumat verməyini istəyirsinizsə, yəni aktivləşdirirsiniz, notify me. Əgər məlumat verməyini istəmirsinizsə, passiv də saxlaya bilərsiniz. Və son olaraq burada qrup işinin vaxtının bitdiyi haqqında şagirdlərə gedəcək məlumatdır. Bu avtomatik olaraq 60 saniyə nizamlanıb, amma siz bunu daha az vaxta qoya bilərsiniz ki, deyək ki, qrup işinin bitdiyini 60 saniyə qala şagirdlərə məlumat versin ki, 60 saniyə sonra qrup işi bitir, fikirlərinizi yekunlaşdırın. Bunu daha çox və ya daha az təyin eləyə bilərsiniz. Bu nizamlamaları etdikdən sonra artıq siz qrup işi keçirməyə hazırsınız. Siz istədiyi görüşü təşkil edən dərs təşkil edən müəllim kimi istənilən qrupu nəzarət eləyə bilərsiniz, müşahidə eləyə bilərsiniz. Yalnız burada nəzərinizdə saxlamağınız gərəkən bir məqam budur ki, siz yalnız bir qrupu bir anda nəzarət eləyə bilirsiniz. Yəni, eyni anda bir neçə qrupa nəzarət eləmək mümkün deyil sırayla, amma gəzə bilərsiniz hər bir qrupda bir neçə dəqiqə vaxt keçirərək oradakı proseslərlə bağlı məlumat əldə edə bilərsiniz. Artıq siz bu funksiya ilə tanışsınız. Dərsdə şagirdlərlə istifadə etməzdən əvvəl sizə tövsiyəm budur ki, bunu yoldaşlarınızla hər hansı bir qrupda eksperimentdən keçirdin. Nə cür problemlərlə qarşılaşılır, nə cür maniyələr çıxdığını orada müşahidə eləyin və dərslərdə istifadə edərkən artıq sizə tam tanış olsun. Diqqətinizə görə təşəkkür edirəm. Ümid edirəm ki, sizin üçün faydalı bir təqdimat olmuşdur. İşlərinizdə uğurlar.